Salam dəyərli izləyicilər, bugün sizinlə test toplusunda alınma və milli mənşəli sözlərlə bağlı olan suallara nəzər salacaq. Keçid alaq suallarımıza. 9-cu suala nəzər salaq. Hansı sözlərin hər ikisi Türk-Azərbaycan mənşəlidir? A variantı mələk, fələk sözləri dinlə, ilahiyyatla bağlı olduğu üçün ərəb mənşəli sözdür. Vətən, asiman, vətən sözü ərəb mənşəlidir. Asiman sözündə saatin uzun tələffüz olunması onun alınma olmasına dəlalət edir. C variantı quzey və durum. Quzey sözü, ilan, ilxı və s. tipli sözlər var ki, ahəng qanunu pozulsa da milli mənşəli söz hesab olunur. Durum sözü isə sözün kökü feil olduğu üçün əsl türk mənşəli, Azərbaycan mənşəli sözdür. D variantı sevgi sözü də kökü feil olduğu üçün milli mənşəlidir, vedrə rus sözüdür. E variantı yanğın bizim sözdür, sözün kökü feildir. Bülbül isə fars dilindən dilimizə keçən sözdür. Nəzər salırıq 12-ci suala. Dilimizdən başqa dilə keçən sözlər sırasında verilə bilməz. Bilirik ki, yaxın qonşu münasibəti olan ölkələrdə bir dildən digər dilə söz keçə bilir. Bu münasibət nəticəsində Azərbaycan mənşəli sözlərin bəziləri rus və fars dillərinə keçmişdir ki, onlara alça, kərpic, ütü, sandıq, qarpız və s. tipli sözləri misal çəkə bilərik. Burada D variantı rəssam isə əksin olaraq dilimizə ərəb dilindən keçmiş bir sözdür. 13-cü suala nəzər salaq, dilimizə başqa dildən keçən sözlər sırasında verilə bilməz. Yəni, milli mənşəli sözdür. Burada cavabımız ilan olacaq. Yenə deyirəm, ilan ahəng qanunu pozulsa da milli mənşəli, türk mənşəli sözdür. Konsert, onun A kimi tələffüz olunması var. Avropa mənşəli sözdür. Mübarək, mü hissəci ilə başlayan bütün sözlər alınmadır. D variantı qafiyə ədəbiyyatla bağlı olan termin olduğu üçün ərəb dilindən dilimizə keçmişdir. Terminlərin demək olar ki, 99% alınmadır. Vurğu, bağlayıcı tipli bir neçə milli mənşəli vurğu, üzr istəyirəm, terminimiz var. Vedrə sözü də rus dilindən dilimizə keçmiş sözdür. Keçid alaq digər suallara. 86-cı sualda soruşulur ki, hansı cərgə bütünlüklə alınma sözlərdən ibarətdir? Yəni, hər bir söz, variantdakı bütün sözlər alınma olsun. A variantı alışqan sözü və duyğu sözü. Sözün kökü feil olduğu üçün milli mənşəllidir. B variantında bütün sözlər milli mənşəllidir. 50 sayı olduğu üçün yurt. Türk sözüdür, meşə, milli mənşəlli sözdür. C variantı rövnəq, cəsarət və məktəb. Bu isə bütünlüklə alınma sözlərdən ibarət variantı, cavabı C variantı. Q-nın K kimi tələffüz olunduğu sözlər ərəb-fars mənşəli sözlərdir. Cəsarət sözündə uzun tələffüz olunan saat olduğu üçün alınmadır. Məktəb sözdə elm və təhsillə bağlı olan söz olduğu üçün alınma mənşəlidir. D variantında qatıq və soyuq sözləri bizimdir. Y variantında bütünlüklə türk mənşəli sözdür. Keçid alırıq 88-ci suala. Əsl Azərbaycan sözlərindən ibarət olan cərgəni müəyyən edin. A variantında elan sözündə uzun tələffüz olunan sayt var, alınmadır. B variantında iyyət şəkilçisi var, alınmadır. Mülk sözü əksərən tək hecalı, qoşu samitli sözlər alınma olur. C variantında ehsan, ehram, bunlar da dinlə bağlı olan sözlər olduğu üçün ərəb sözləridir. D variantında yanaşı, 20 işıq sözləri isə Azərbaycan mənşəli sözlərdir. E variantında üfüq və vərəq sözləri qının q kimi tələffüz olunması var, alınma sözlərdir. Keçid alırıq 92-ci suala. Yalnız alınma sözlərdən ibarət cərgəni müəyyən edin. Gözəl, çirkin, üz milli mənşəli sözlərdir. İlxı, ilan, İldırım milli mənşəli sözlərdir. C variantı qapı milli mənşəlidir. Nazir, səltənət isə alınma sözlərdir. D variantına nəzər salırıq. Mismar, rəndə, sən. Burada sən şəxs əvəzliyi milli mənşəlidir. E variantı rahat, müxtəlif, üzr istəyirəm, müxalifət və nikah sözləri alınma sözlərdir. Keçid alırıq digər suallara.
Nəzər salırıq 102-ci suala. Hansı misradakı sözlərin hamısı alınmadır? Bülbül mənim əfqanimə qatlanmadı, uçdu. Qatran Təbrizdən bir misradır. Burada mən şəxs əvəzliyi milli mənşəli söz olduğu üçün A variantı bizim cavabımız hesab olunmur. B variantı adam gərək görsün həqqi arədə. Burada görmək sözü milli mənşəli sözdür. C variantı. Mədənisən feilin nazı qəmzənin. Burada mədənisən alınma mənşəlidir. Feil alınma mənşəlidir. Qəmzə alınmadır. Nazı alınma sözlərdir. Cavabımız C variantı. D variantı. Tanrı, sən yetirmiş sözləri milli mənşəlidir. E variantı uçuban, düşdü sözləri də milli mənşəli sözlərdir. Keçid alırıq 103-cü suala. Hansı cümlə yalnız əsl Azərbaycan sözlərindən ibarətdir? A variantı, yazda ağaclar ağ çiçəklərə bürünür. Cavabımız A variantıdır. B variantında bilikli insan qanadlı quş kimidir. Burada insan sözü ərəb mənşəli sözdür. C variantı, tarixi abidələr diqqətlə öyrənilməlidir. Qoşa qınan olan əksər sözlər milli mənşəli deyil. 9 və 9 sözləri buna istisnadır. Həmçinin abidə uzun tələffüz olunma var. Tarixi i tək variantlı şəkilçisi ilə düzələn sözlər də alınma sözlərdir. D variantı faiq sözü alınmadır. Həm qının qı kimi tələffüzü var, həm qoşa sait var. Digərləri isə milli mənşəlidir. E variantı emalatxana, emalatxana. Burada da uzun tələffüz olunan söz var deyə alınmadır. Cavabımız oldu A variantı. Yazda ağaclar ağ çiçəklərə bürünür. Keçid alırıq 104-cü suala. Nümunələrdən yalnız biri əsl Azərbaycan sözüdür. Məqbərə alınma sözdür, ərəb dilindən keçmişdir. Türbə, həmçinin qoruq. Bu isə kökü feil olduğu üçün həm də qının x kimi tələffüz olunması var deyə bu əsl Azərbaycan sözüdür. Məktəb sözü təhsillə bağlıdır, karvan sözü də ərəb dilindən keçmiş sözdür. Keçid alırıq 105-ci suala. Hansı cərgədəki antonim tərəflər əsl Azərbaycan sözlərindən ibarətdir? Burada bizdən antonim variantı yox, əsl Azərbaycan sözlərindən ibarət antonim tərəfləri, yəni variantı soruşur. A variantı konkret, abstrakt. Hər ikisi Avropa mənşəli sözdür. B variantı şad, pərişan, alınma sözdür. C variantı məsud, bədbəxt, alınma sözdür. D variantı dost, düşmən, alınma sözlərdir. E variantı isti, soyuq. Bu isə antonim sözlərdir və hər iki tərəfi milli mənşəli olan sözdür. Keçid alırıq 111-ci suala. Hansı sıradakı antonimlər alınma sözlərdən ibarətdir? Biraz öncəki sualın tam əksi. Antonim variantı tapırıq və hər iki tərəfi alınma olan. A variantı işıq, qaranlıq. Hər iki söz milli mənşəlidir. B variantı qalib, məğlub. Bu isə antonim sözlərdir və alınma sözlərdir. C variantı igid alınmadır. Qorxaq isə qorx feilindən yarandığı üçün milli mənşəlidir. D variantı gecə gündüz. Bu da alınma sözlərdir. E variantı böyük, kiçik. Bu da milli mənşəli sözdür. Cavabımız oldu B variantı qalib, məğlub. Keçid alırıq 115-ci suala. Əsl Azərbaycan sözlərindən ibarət olan sinonim cütlüyü müəyyən edin. Sinonim cütlük və əsl Azərbaycan sözlərindən ibarət. A variantı dünya aləm. Bu sözlərə cahan sözü də sinonim ola bilər və hər üçü alınma sözdür. Böyük, iri. Bunlar isə milli mənşəli sinonim sözlərdir. Dairə çevrə alınma mənşəlidir. İstedad bacarıq. İstedad alınmadır, bacarıq. Bacar feilindən yarandığı üçün milli mənşəlidir. Rütbə, r hərfi ilə başlayan bütün sözlər alınmadır. Çin sözü də
alınma sözdür. Cavabımız B variantı. Nəzər salırıq 116-cı suala. Hansı cərgədəki antonim cütlük əsl Azərbaycan sözlərindən ibarətdir? Sülh alınma sözdür, müharibə alınma sözdür. İzahını versək, təkcəli, qoşa samitli sözlərin əksəriyyəti alınmadır. Müharibə mühissəci ilə başladığı üçün alınmadır. B variantı zəif alınmadır, güclü Azərbaycan mənşəli sözdür. Qoşa saitli söz olduğu üçün zəif alınmadır. Ələm nəşə alınma sözlərdir. Nainsaf rəhimdil. Ön söz artırılan sözlər də alınmadır. Nakişi və nadin sözləri istisnadır. Rəhimdil də R ilə başlayan söz olduğu üçün alınmadır. İsti soyuq isə əsl Azərbaycan sözləridir. Keçid alaq digər testimizə. Nəzər salırıq 149-cu suala. Alınma söz deyil. Rəhbər R ilə başladığı üçün alınma. Məscid dinlə bağlı olan söz olduğu üçün alınma. Məktəb təhsillə bağlıdır. Alınma müəllim təhsillə bağlıdır və mühissəci ilə başlamışdır. Hündür isə milli mənşəli sözdür. Cavabımız E variantı. 150-ci sual alınma söz deyil. Dilbər fars dilindən keçmiş sözdür. Şeiriyyatda istifadə olunan gül, bülbül, dilbər, bahar tipli sözlər fars dilindən dilimizə keçmişdir. Bülbül sözünü biraz öncə vurğuladıq. Alınmadır. Vətən ərəb dilindən keçmişdir. Quzey milli mənşəli sözdür. Ahəng qanunu pozulan, lakin milli olan sözdür. İsim də ərəb dilindən dilimizə keçən bir sözdür. Keçid alırıq 173-cü suala. Ərəb fars mənşəli terminlərdir. Bağlayıcı, bağla sözündən, bağla feili var deyə, daha doğrusu sözün kökü bağdı, bağ ismi ip mənasında bağla feildir. Və bununla bağlayıcı ismi bağla feilindən yarandığı üçün milli mənşəlidir. Sifət, mübaliğə, mübaliğə alınma mənşəlidir. Qoşma, qoş sözündən yarandığı üçün milli mənşəlidir. Təşbih, alınmadır. Arayış, aramaq feilindən yarandığı üçün milli mənşəlidir. Müxəmməs isə ərəb dilindən keçmişdir. Cavabımız olacaq 2, 3, 5, 7. Sifət sözdə alınma sözdür. 2, 3, 5, 7 cavabımız olacaq E variantı. 174-cü sual ərəb fars mənşəli terminlərdir. Məsnəvi ərəb. Ərəb dilindən keçmişdir. Bağlayıcı milli mənşəlidir. Əruz ərəb dilindən keçmişdir. Feil ərəb dilindən keçmişdir. Şirtmə milli mənşəlidir. Kinayə ərəb dilindən keçmişdir. Komediya alınmadır. Lakin Avropa dilindən keçmişdir. Cavabımız olur 1, 3, 4, 6. Y variantı. 175-ci sual alınma sözdür. Sinonimi istehza sözüdür. Qeyd olunan cəhətlər hansı sözə aiddir? Alınma sözdür. Sinonimi istehza sözüdür. Tək mənalıdır. İstehza ilə sevinc sinonim ola bilməzdir. Həmçinin sevinc sözü milli mənşəldir. Sevinmək sözündən yaranmışdır. Tənəli. Bilirik ki, sinonimlər eyni nitq səsinə aid olur. İstehza isim tənəli isə sifətdir. Deməli, sinonim ola bilməz. Qayğı. İstehza lağ etmək. Belə deyək, birinə yuxarıdan aşağı baxmaq anlamını verir. Bu isə qayğı sözündən sinonim ola bilməz. Rişxənd sözü isə həm istehza etmək, həm rişxənd etmək eyni məna verir. Sinonimdirlər və R hərfi ilə başladığı üçün alınmadır. İstehsal sözü də istehsal sözünə aidiyyatı yoxdur. Cavabımız olur
D variantı. 176-cı suala nəzər salaq. Sonuncu sualımız alınma sözdür, sinonimi qanacaq sözüdür, tək mənalıdır. Qeyd olunan cəhətlər hansı sözə aiddir? Ədəbli. Qanacaq isim ədəbli isə sifətdir, yəni sinonim ola bilməz. Nəzakətli sifətdir, sinonim ola bilmir. Düşüncəli sinonim ola bilmir, çünki sifətdir, mərifət. Bu isə qanacaq sözü ilə həm sinonimdir, həm alınma sözdür. Necə bildiyi alınma sözdür? Bayaq misal çəkmişdi. Mü hissəci ilə başlayan sözlər alınmadır. Həm də mə hissəci ilə başlayan məsləhət, mətanət, tipli və s. Bu tipli yüzlərlə söz hamısı ərəb fars dilindən dilimizə keçir. Mərifət sözü çağımız D variantı. Şüurluluq sözü də qanacaq sözü ilə sinonim ola bilməz. Hələlik bu qədər. Dəyərli dinləyicilər, alınma və milli mənşəli sözlərlə bağlı olan sualların ardına ikinci videomda baxa bilərsiniz. Sağ olun, Allaha əmanət olun.